kanalımıza xoş gəlmisiz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Aşır Telib ortalı kimi tanınan Tezlada Qurbanova Azərbaycana qayıda bilmir. Panorama Ölçü əsasından bildirir ki, pandemiyadan öncə Gürcüstanə gedən Qurbanova 7 aydır Marneuli rayonundadır. Bir neçə gün öncə rayonun mərkəzi bazarına gələn aşığın hazırki baxımsız görünüşü ətrafdakıların təəccübünə səbəb olub. Bildirilir ki, 7 aydır məclislərə getməyən aşiq maddi sıxıntılar çərçivəsindədir qeyd edəndir ki, Tezcan da Qurbanova əslən Marneulur rayonunun Qasımlı kəndindəndir.